visiting, and it was done Saturday. Absolutely. Yes. Yes. It's also available as well as throughout the afternoon. Thank you, I'm sure. So, the afternoon, I'm sure. So, that's a sign that they start the afternoon. Thank you for my next week. Well, here is a lot. It's one of the salt of the rock. Filmlerden daha çok okudum ve bize merak edildi. Sizin en çok beğendiğiniz film hasılı? Pardon. Dünyada Azerbaycan'da. Azerbaycan'da tabii ki. Azerbaycan'da yaygın masif filmlerden daha çok da hala ki ben tam gani edecek bir film yoktu. Biz evvelki filmlerden. Evvelki filmlerin benim ama çok hoşum. Bakıp yorumlarınız, defelerle baktığınız Azerbaycan filmlerinizi filmler olabilir mi? Bilirsiniz, ümumiyyətən mən hər hansı bir filmə istirham haqda çəkilmiş olsa istirham Azerbaycan'a ikinci dəfə, üçüncü dəfə baxa bilmirəm. Mən bir şey bir dəfə baxdım, artısı mənə bəs ikinci dəfə baxanda mənə təkrar çıxı kimi gəlir və mən qabaqcadan bilirəm nə olacaq, nə ilə bitəcək, bundan sonra nə gələcək, mənə üçün marağım etdir. O da bizim fərqdiniz, ama biz bu əvvəldən ki, elə filmlərimiz var, biz dəfələrlə Osman başa bilmem de tabii. Şahsen müstakillerle bağlı. Yine de aktör sanatıyla bir sanattaki başkasının hayatını yaşıyor hemen insan. Yani olup mu? Yani hemşe mi başkasının hayatını yaşıyorsunuz? Yoksa olur mu filmlerdeki sırf özünüzü eksiktirir? Diyeceğim sırf özümü eksiktirir. Suallar sual da olacak. Gelecek. Ha falan filmde falan hadise olmuştu demezdi. Yok bilirsiniz, ümumiyyətlə hər hansı bir rolda mən özümə oxşarda görürəm baş qəhrəmanla özüm arasında, təbii ki, bu olur. Amma deməzdim ki, tam mənə əksəbətdir. Sonuncu bu rol, həmin rolu sənə inanıram serialında mənə əks olaraq, o yəni Ruslan deyil də, o artıq həmindir baş qalandı. Bizdə oxşar cəhətlərimiz var, müəyyən qədər, amma 90% təqdəmiz biz o adamla. Bəli, ümumiyyətlə sənə inanıram. Bu əsər çox maraqla oxunurdu. Yəqin ki, siz də oxumusunuz. Mən özüm də oxumuşam və çox bəyənmişdim. Seriala maraq necə oldu? Tamaşaçıların marağı yoxsa mənim marağım? Yox, tamaşaçıların marağı. Maraq var. Yəni, kitaba çox uydu maraq. Ona görə mən soruşuram. Bəli, yəni, serial da ona verə bildi mi? Bəli, yazısı var isim. Əsəridir. Bu, sözsüz əsərə çox böyük maraq var idi. Elə mən Facebook səhifəmdə də görürəm, tanışıqlar yazdılar ki, biz bu əsəri qoşduq, çox tanırdıq, nə yaxşı bu mövzuya bu əsərə bir serial çəkmək qərarına gəldiniz. Və serialı da bu əsəri tanıdıqları üçün baxılar və xüsusilə bizdə, belə deyək də, sağ olsun yaradıcı heyət, kastingdən keçmək seçimləri, simaları ilə seçimləri ki, doğrudan baxanlığı gətirir seriala və Hər aktorun öz tamaşaçısı var da, ona görə baxırlar bu seriyalda, belə seriyanın özünə də tamaşaçı maraqı var. Girib səhvində komentarilər oxuya bilərsiniz, qırmızıdır. Özdə hər efir günü Facebookda da mənə yazıram ki, əziz tamaşaçıları, mən də sizinlə birgə baxacaq. Gəlin şəhərlərinizi paylaşaq. Televizoru açıram, özüm də Facebookda. Baxa baxa paralel görürsünüz, sonra baxa siz Facebook-sinə də baxın. Aktivsiz sosial şəbəkədə edirəm. Nə gözəl. Mən bayaq veriş başlarında danışdığım və qarşıdır ki, bu filmləri çəkdir bəzi aktorlar var ki, onların üzərindən biz söhbət zaman gedirlər ki, biz filmin daha keyfiyyətli olacağına inandırda çəkilən seriyalları çəkilirdik, amma gördük ki, yoxsa o nəticə o deyil. Misal üçün, mən bir film aktivizamdan çəkəcəm, Kuram Analizəri. Dəqiqdən bir sizlə. Nasibət hədə ki, görüşdürüz, nasibət yoxdur. Məhz elə həmin o xanım dedikdir ki, yenə serialda çəkilmişlər. Tamaşaçı düz onu qəbul edib, artıq onu o rollar qəbul edibdir. Amma aktiv sözü razı deyil. Ki mən istəyirəm effekt alırım. Siz necə bu keyfiyyət ala bilirsiniz, serialda mən çəkilmək istəyirəmiz. Bilirsiniz, mən düşüncəm biraz fərqlidir bu baxına. Ola bilər ki, çəkildiyimiz serialda o keyfiyyəti verməsin, bizi qanə eləməsin. Amma mən başqa keyfiyyət gözlürdüm, sonda başqa bir şey görürəm. Bu mənə yad bir şeydir. Çünki mən hər hansı bir proyektə gedəndə mən bilirəm onun rejissoru kimdir, onun qabiliyyəti nədir, bu vaxta kimi hansı çəkdiyi şeylər olub və yaxud da olmuyor, təcrübəsi ilk işidir və buna uyğun olaraq mən artıq öz hesabımı götürürəm, bilimdə ki, bu nə nəticələr gözləyə bilərəm.
Amma o ki qaldı gözlədiyim nəticə, mən həmişə deyirəm, bizdə seriallar prezidentin ayrılığı və s. sonra başladı çəkilməyə, digər seriallar gətirmək yarışdırdı və bununla da bir təkan gəldi. Sözsüz bu vaxta kimi, biz heç bir serial çəkməmişik, neynəməliyik biz? Yəni, birinci dəfədən görülən işlərdir hamısı. Həmişə deyirəm, biz serial çəkməkdə əlif boyuyuruz. Amma indi isə biraz o cümləni dəyişmişəm, artıq biz əlifbanın A hərfini öyrənmirik, A hərfini öyrənmirik, artıq bir haradasa əlifbanın ortalarına gəlib çatmışıq. Hər halda belə götürək də 3 il bundan çəkdiyimiz serialla, indiki serial arasında böyük bir fərq vardır, bir əlləyiş var, yəni keyfiyyət baxımına. İndi hamı nələrsə eləməyə çalışır, hamı nəsə yaratmağa çalışır, hamı bu bazarda öz yerinə, bu bazarda özünə yer tapmaq istəyir və işlər görür. Amma o ki qaldı, digər keyfiyyət məsələsində mən hər bir təklif gələrkən mən onun ssenarisini oxuyuram, mənə maraqlıdır, nəyə çəkiləcəm, rolum nə olacaq və kim çəkir bunu. Və bu meyarlara əsasən razılıq verdim. Bu növbəti təklifi mən alanda, sən inanıram serialda, mən gördüm orada kimlər işləyir və ən adicə ünsiyyətdən başa düşürəm ki, yaradıcı insanlardır, doğrudan nəsə edilmək iqtidarına maliklər və xüsusilə mən burada bunu xulayardım. Həmin bu serialı çəkən production rəhbəri Rüstəm Əngir, Rüstəm Əngir, yəqin tanımsınız, regional TV-nin rəhbərliyi edib bir neçə müddət. Yəni adam sırf televiziya işini bilən adamdır və hansı məhsulu necə bazara çıxartmaq olar, bunun qaydalarını bilən adamdır. Ona görə də bu ada güvənərək və digər rejissorumuz və serialın bədii rəhbərinin adlarına güvənərək bu layihəyə razılıq verir. Əslində, əvvəllər digər filmlər, xarici filmlər, yəni daha çox yayınlanırdı bizim televiziya kanallarında. Türkiyənin serialları olsun, vaxtı filmləri olsun, istəyir digər xarici ölkələrin və öz dillərində də gedirdi. Daha sonra dublyaj olundu və Azərbaycanda bu bir mənalı qarşılanmadı və hamı elə düşündü ki, daha da yəni, maraq azalacaq. Daha sonra öz filmlərimizin çəkilməyi, yəni ki, sırf öz seriallarımız və filmlərimiz geçsin söylənildi və bu qərar da həmçinin bir mənalı qarşılanmamışdı. Əslində. Yəni, hamı fikirləşirdi ki, bizim seriallara heç kim baxmayacaq. Amma get-gedə elə bayaq da söylədiniz ki, əlifbanın artıq ortalarındayıq və get-gedəsində maraq artır. Yəni, mən özüm də ətrafımdan görürəm ki, bizim seriallara baxırlar, çox maraqla izləyirlər. Elə sənə inanıram, serial olsun və digər bəzi keyfiyyətli seriallarımız var. Təbii ki, onların arasında keyfiyyəti o qədər də yəni, ürək açan olmayanları var, amma keyfiyyətliləri də var. Sizin ümumiyyətlə necə idi? Serialda ilk işiniz idi, yoxsa bundan əvvəl də hansı seriala çəkilmişsiniz? Bundan əvvəl də çəkilmişdim. Bu mənim 5-ci başçı olmalıdır. 5-ci başçı. Bundan əvvəl çəkilmişəm Muradla Çatan Günəş serialına. Digər bir kanalda yayınlanırdı. Ondan əvvəl isə Həyat Varsa serialına çəkilmişəm. Həyat Varsa serialına yəqin baxmışsınız. Hər serial, hər bölümün ayrı bir adı. Onun 3 bölümündə fərqli başçı olmaq canlandırmışam. Lap onlardan əvvəl isə olub rolum Örümcək Toru serialında. Orada baş qəhrəmanın yaxın dostuydu. Lap ilk seriala gəlişim isə oldu. Bizim dəlil aktrisamız mənim dostum Sənu Bəxan İskəndərin dəvəti ilə Qaynana serialına epizodik bir rola dəvət eləmişdi. Beləcə kariyerə başladı. Amma ondan əvvəl reklamlarda təsir edilmədən reklamlara çəkdi. Məsələn, baş rolu xüsusilə qorxulardır. Ümumiyyətlə, yəni, mən bayaq da qeyd elədim ki, rolun böyüyü, kiçiyi olmuş söyləyirlər. Sizin üçün necədir? Yəni, baş rol daha can atırsınız mı, yoxsa fərqi yoxdur? Mənim üçün fərqi var. Biraz da böyük fərqi var. Yəni, baş rol deyirsə, mən getmirəm. Aha. Deyim ki, çünki bilirsiniz, mən sırf buna yanaşıram, belə deyək də, bu hər serialdır, biz seriallardan danışırıqsa, bu bir, belə deyək, biznesdir, kino biznesidir. Yəni, mən tutalım ki, hər birimiz biz iş görərkən nəyimizi isə satırıq. Misal üçün, siz aparıcılar danışır qabiliyyətinizi, təqdim eləmək qabiliyyətinizi satırsınız. Kimsə ofisdə oturur, yazı-yazmaq qabiliyyətini satır. Yəni, bu anlamda biz nələrsə satırıq və mən də hər an aktorluq bacarığımı, sinamı satıram. Yəni, reklamda çəkilərkən sinam. Ona görə də mənim üçün önəmlidir. Əgər mən hər hansı bir serialda tutar ki, ikinci dərəcəli, yaxıncı dərəcəli, əgər rola gedirəmsə, simamı satıramsa, səhər üçün digər serial mənim başlığa çağırmaya bilər. Yəni, bu üçün məhrumiyyətlərdən məhrum ola bilərəm bu üçün bir şeylərdən. Onun üçün mənim tutduğum bir sırf yol var. Nə qədər ki, bacarığım, simam imkan verir, hələ ki,
düşmemişim. Yani çalışarak yol tuttuğum yolla da gelirim. Evet. Ama ola üst üste, ola bilər ki, burada danışım biraz keçə görürsən, amma mən sırf yəni, iş baxımından, yaradışılıq, biznes baxımından öz düşüncələrimi paylaşıram. Ola bilər gələcəkdə elə bir maraqlı təklif olsun, deyək ki, xaricdən bir təklif olsun, baş rolu olmasın, mən razılaşa bilərəm. Yəni, baxır, mən haraq doğru gedirəm, hansı istifadə edirəm. Bir də o, belə yaşam aktörünüzdə iki formalaşdırmaq məsələsi var da, buna görə də baş rolu həmişə istəyirik verirsiniz. Sözsüz. Baxır başqa bir sırtın kiləsi baş rolu üçün daha gözəl gələk, kiləşir ki, niyə məsələn, adi bir epizodik rolu əvizəli, belə baş rolu əvizləsən daha yaxşı olur. Bilirsiniz, bu mənim tutduğum mövqeydə qədər, məni digər rolu çağırmıyor. Mən deyəcəm, mən neçə təklifdə hamısı başlı olaraq çağırılır. Mən bu məcburu seçirəm, yəni 3-4 mən. Həmazəkarlıqdan uzaq olsa da mən. İmkanlıqdan da uzaq olsa da mən. Mən misal üçün elə bir layihə olub ki, mən istəmişəm onu düşünür. Mən deyib də ki, sən başlı olub, başlıq bir sən çəkə bilməli ikinci dərəcəs. Sən orada olan baş qəhrəman sıfacına uyğun gəlmirsən sima baxımdan. Biz sənin onun yanında çəksəz, başlı olub, zəiflədəcəksən də bir parlaq, bir şəxsiyyət. Da, sizinlə baxımdan. Ona görə də mənə ancaq baş rola çağırırlar. Çağırırlarsa deməli, çağırırlar. Bax, belə hallarda olur. Və bizim fragmentlərimiz var. Azərbaycan filmlərindən çox sevdiyimiz və seyrək baxdığımız sizə bu çox filmlərinin fragmentləri istəyir. Hazırda təqdim edirək. Biraz əhvalımızı yüksəlsək, sonra da izləyəm. Mühtəbəsiz yar, gəyəm, dünyanın bütün tamaşaçıları görsün, ha? Bayağı insanlar, bayağı bacaklıyım, bacaklıyım, bayağı bacaklıyım! Mahcup da haber etsem, istemezsen ki ya seni, uçkar daş kendinin sakinini, uzak bir yasa herasında görsünler, alkışlasınlar, ha? Yok! Hırsız, öyle seni görmeseler ki. Ben seni demek istiyorum ki! Gelemedim! Neyi? Seni sevmeyeyim! He? Gelemedim! Onda akşam gelersen! Hara! Hura! Ay bu toydu. Burada ne inemek lazım? Oynama. Oynama lazım be. Kayada her oyun geldi. Ses oyunla geldi. Çalgıçılar da buldu. Ay ne tapot var ha bunun. Buradan eşit. Buradan da oyna da. Bu ejdaha. Hacize yine peydal. Ne ejdaha ne daşırsa. Gazetlerde yazır. Yüzler gözüyle görenler de var. Düşünmem sen. Gölde yaşıyor. Çok garibedir. Doğrultan bu ejdağına karşı varsa, bes o ejdağda niye bizde yoktu? Hiç ejdağını yiyin. Geçmedin mi? Sana ejdağı lazım. Ya, ne yapayım lazım? Onun mamasının kıyarında çıkman çoksun ile. Benim için iki tane büyük yeşil getir. Anama sokak göndereceğim. Ağaç geçen sefer pasırtı göndermiş. Yine pasırtı. Geçen defa papam anadan olmuştu. Şimdi anam anadan olup sana ne var? Ne ziyanı bedava var? Biz bu pasırtıya verilen pullar kimindi? Benim sevimli ayazmış kamış. Seni Allah vurmuştu. Benim süpürgemdi. Harada koydum, orada tuttum. Geçtim ama. Bu ayaz gelsin. Ne bebeğim gelsin? Ağasıyım, kalmayayım. Benim bir sözüm çok. Görürsen sandığı bir adam da yoktu. Adamı neyse, adam ben. Birazdan bomba atacaklar. Seni çövründe alıştan bomba söndürmüşler. Açın buranı, açın buranı diyelim size. Komşu, ay komşu, sen Allah'a şu adamı verirsin. Adam rahmetliğinde ol, adam burada ne diyen tez olan şahını bombalar söküldü başımıza. Evlenmeyeceğim. Evleneceksen evlenmeyeceğim. Hoş. Bana Şirin oğlu Şirin kişi diyorlar. Bu sağlık bağlarından divara mı kılıyorum? Dey mahtar, dey mi? Çamışı var. Mehmet'in ona söylemeyip köle al kadrasana. Puh. Ay, bu su. Ay, indiki sulara bakayım. Maykayı halk salmış akkara çıkıp. Ay, egalon yapıdım. Biz kazdığımız ahrıncı boyunun derinliği ne kadar? Ben kalktım. Evet. 10 metre. Neçe? 5 metre. Bak Selman diyor. Az. Buna gel. Bu nedir? Selman. Az bunlardansa biraz sarımsak kötü gibi eşek üstünde kaynat. İç kırıp kesilsin. He yakşı yadıma düştü. Biraz da içine kırmızı istiyat sövsen laf yakşı olar. Yakşı bakma. Şimdi beni göstereceğiler. Ha,
Benim sizi burayılmaktan maksadım oldu ki sizinle işlemeye çalışacağım. Sizden adam olmayıp olmayacaklar. Götürey elə mənim bu bacım oğlum makintoşu. Ne kadar bu makintoşu demek olar? Ay oğul, bıxırda kurşal verden el çek. Ne görmüşsen bıxırda kurun cırcındır da. Naski, naski dirijati. Ne bileyim kalıstuk, kalıstuk dirijati. Hadi neyime lazım da. Ha, kıstaki, kalıstuk dediğim, yadıma kalıstuk düştü. Bu herif, hala asmerilsen benim özüme bu günleri, Fransuz ki kalıstukun yerine Arapçı kalıstuk iteliyim. Mena bu. Ben ölüm beni, nervüden gizgülüm etsin diye gelmişim eve. Kızım bana diyeyim ki, baba, bu yarlık bura elden dikilip ki. Akajımınsa bu hiç Arapçı ne değil. Ne bileyim, ne zibiliz ki değil. Belelerine ad vermiyorlar. Krabitel, tüfeyli. Ama hiçbir vicdansız, alverçi bunu eylemezdi. Sen eylemeyin kurban da. Atamın doğru için Fransız giydi. Yalansa Fransız giyi lan vursun dilinden. Hakikaten maraklı. Erbağımızı sevdim. Bəli, izlədikcə də istər-istəməz, yəni dəfələrlə izləsək belə yenə də o gülüş olur Simanın. Bu gülüş olan anda bir reklamlarda olsa yaxşı olur. Saradan sonra bərabərliyimizi davam etdiririk. Filmlərdən danışırıq ola bilər ki, bizə hazırda tamaşaçılar bizə indi qoşulurlar və onlara xatırladaq, qeyd edək ki, biz filmlərimizdən danışırıq. Həmin o filmlər ki, onları izləməkdən doymuruq. Həmçinin studiyamızda qonağımız da var və mən istədim elə belə bir sual verim ki, bəzi seriallar, filmlər var ki, həmin seriallarda çəkilən aktyorlar, yəni təhsilləri yoxdur. Aktiv təhsilləri yoxdur, amma çox uğurlu alınır onlarda. Buna münasibətiniz. Çox sağ olun, sağ olun. Yaman qonaq bərbərsiniz. Təhsilə gələndə mən də incə sənət bitirməmişim. Mən də aktivlik diplomum yoxdur. Ona görə qeyd elədim ki, uğurlu. Edirəm də, ona görə dedim, qonaq bərbərsiniz. Amma bilirsiniz, insanın özündə bir istedad olmalı. Ama tek istedad yetmir. Təhsil önemli, təhsil almak önemli. Mən istərdim xarici təhsil almak. Misal üçün, bir neçə illər öncə, tutaq ki, kino zarifində təhsil almamışam, ama bugün mən müəyyən kurslara yönəlmişim. O kurslara mən keçirəm. Hollywood'da tanınmış aktorların koçları gəlirlər digər xarici ölkələrə, onların treninglərinə, onların kurslarına qatırlar. Aldığım kinodan olan qanararları mən öz təhsilimə xərcləyirəm indi dedim. Əgər bu sahədə kariyer qurmaq istəyirəmsə. Digər baxımdan serialda da bəli var. Modellər var, çəkilirlər. Misal üçün mənim tərəfim qabiliyyəm. Tamil Ağamidova əminlədi. O qazı canlandıran xanım modeldir. 2012-ci il Bakı gözəl səhv edəmsən. Qalib oldu. Belə var və çəkilirlər, uğurlu da alınır, amma o demək deyil, hamısında alınırlar. Sadəcə olaraq, bu ülke seriallar tələb edir ki, yeni sinemalar gəlsin ki, o rola uyğun tıparlar gəlsin. Belə deyək, tutaq ki, gedilir, teatrlarda axtarılır, aktorlar uyğun sinema yoxdursa, rejissorlar məcburlar kənarda axtarsınlar. Amma bu da o demək deyil ki, hər elə yoldan keçəni götürüb çəkirlər. Təbii ki, hər fotodan, haradansa ola bilər, Facebookdan kimsə görür, bəyənsin bir şəkildə. Amma o dəvət olur studiyaya, onunla işlənir, söhbət edilir. Kamera qarşısında müəyyən tapşırıqlar verilir ki, bacaracaq, bacarmayacaq. Yəni, castinga onlarla yüzlərlə adamlar gəlirlər, amma onlardan biri keçəcək həmin castinga. Aktorda da, teatrdan gələn aktorlarımız da var, amma çox təəssüf ki, hansı məndən incəyəsində incisinlər, amma teatrdan gələnlərin əksəriyyətində pafos olmalıdır. Amma o, deyək ki, təsadüfi gələnlər özlərini, rol oynamaları özlərini göstərirlər deyə, onlar da daha təbiyyəndir. Amma teatr aktorlarına da aralarında mən dostlarım, yaxın münasibətdə olan insanlar var ki, hansılar ki, pafosuz olmalar bizim seriyyatda da çəkmirlər, elə mən anladım seriyyatda. Rəşad Səfərov var, mənim dostum İqbalı canlandırır, bacım rolu, Gülgə.
yazılıyordu. Aha, Şafet Sanlı'ydı. Ben Pafos Sanlı'yım var. Sadece olarak o menterden eşitlen tiyatro aktörü var. Az ki gideyinler, bizi çekimler, ilerler. Sırf yani Pafos'a göre hem ama birinci tipaja vurgun gelmişse çekim. Bir ikinci de o Pafos olduğuna göre yani oldu. Onlar dünyası değil, tiyatro uzak auditoriya için nezirde tutulur. Yani aklınca cergede oturan her hansı bir insan seni duymalıdır, yani dolatmalısın neyse göstermelisin. Filmden var. Filmden yeni kampanya olan hareketler elemezdi ki o sırası uzakta ama kinoda buna ihtiyaç yoktu ve kinoda bu çok tiyatro tamaşası kim olur. Nasıl böyle? Necə oldu, hardan yarandı bu sahaya aktörlüğe sahip, belə de maraq, həvəs? Mən ümumiyyətlə bir çox sahibi göstermişim. Tam fərqli-fərqli birilərlə indirt olan sahələrdə işləmişəm. Amma həmişə mən incəsənət sahəsində olmuşam. Hər şeydə ondan başlayır ki, mənim valideynlərim orta məktəbdə aşağı sınıfda oxuyarkən orta musiqi məktəbinin tarzında qoyurlar. Musiqidən gələrək, sonra qardan keçmişəm fortepiano, məktəb tədbirlərində ifa eləmişəm. O vaxt ironikada akkordlar tuturdu, çalırdı. Sonra beləcə gəldim, aparıcılıq elədim. Ali təhsil müəssisəsinə qəbul oldum, sübqəyətdə bitirmişəm. Aparıcılıq edirdim. Həm də tələbə şurası mədəniyyət işçiləri üzrə sədr mavliydim. Ondan sonra fokuslar göstərirdim mən. Sonra formatların aranjmanı edirdim. Formatta. Belə-belə yəni həmçə incəsənətin sahəsində o pişə-pişə-pişə-pişə belə gəldi. Amma sonra elə oldu ki, valideynlərin arzusu ilə talədə belə gətirdi ki, mən sırf dövlət qulluğuna şəhzətdim. İkinci dərəcə dövlət qulluğusuyam və orada işlədim məyə müddət bacardığım qədər dövlətə xidmət elədim, göstərdim. Amma o içində hər zaman o qalmışdı ki, incəsənət, incəsənət, incəsənət gəldi, gəldi, şişdi, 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 partladı və qərarı gəldi ki, mən getirəm incəsənətə doğru və kino sahəsini seçdim. Çünki efirlərdə olmaq istəyirəm. Çox güzel. Bəzi yəni, insanlara çox sadə gələ bilər bu iş, bu peşə. Həmçinin elə bizim də işimiz, biz qeyd etmişdik yəni bunu ki, aparıcılıq olsun, aktivlik olsun, çox asan gələ bilər. Amma bu sahə elə bir sahədir ki, burada insanın öz problemləri qalır bir kənarda. Yəni sən artıq səhnədəsənsə və yaxud da filmdəsənsə, hər bir şeyi unutmalısan. Belə çətinliklər olurmu? Hə, olur, niyə olmaz ki? Hamı kimi bizim də problemlərimiz var, amma o... Və sən çalışmalısan ki, güləriz və yaxud ki, qaza yaxşıq ki, çıxı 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 çıxı. Onun öz əhvalı, o güvəyə və onun təhlükə vermək mümkün deyil, təəssüf ki, çıxırsan kamerə görürsən. Onun ki, tərəf müqabili ilə aranda mağsaz, narazçılıq olur. Amma məcbursan neyirlən güləyizlə qeyd oynamağa və yaxud da çox yaxşı münasibətdəsə, məcbursan bir şirlə vurmağa. Fərqli də o situasiyalara düşmək gərək. Amma bilirsiniz, mən digər peşələrdə aşağılamaq istəməzdim. Çünki mən onlarla peşədə çalışmışam, burada da hamısı salada bilmirəm. Hər peşə çətindir. Hər peşə gözəldir, çətindir. Amma sevdiriklər çox daha gözəldir. Asan bir iş yoxdur. Hansı sahəyə düşürsənsə, o istəkdən, istedaddan, bacarıqdan əlavə çalışmalısan, çalışmalısan, özləndirsən, işləməlisən. Mən adicə bu sahəyə gələndə mən gecələr otururdum, ailəzlər hansı yatırdı, 2 gün qabağında özüm üçün istəyirdim, mimikaları oynadırdım, böyle səhərə kimi demək olar ki, yatmadım. Yəni, özəmdə çalışırdım, işləyirdim, yəni bunu eləmək lazımdır. Bunu eləməsən, təbii ki, onu bər təhsildə zövbət edir. Həm elə təhsilli işçilər olur ki, həm elə təhsilli aktorlardan zövbət edir. Yəni, hər oxuyan olmaq, tamaq da olmayan dünyadan çıxarmıyor, amma oxumaq da yox, bir təhsildə ən azından yarışırdı. Bildirdik ki, qulağımız təhsil alır, bu sahə üzrə maraqlıdır. Yəni ki, öyrəniz, öyrəmək də çox geç deyil. Bunu da riyyətdən çıxarmaq, amma elə də var, deyil ki, mən oxumaq bir ihtiyac yoxdur. Bu da yalnız bir düşüncədir, amma təhsil çox önəmlidir. Hər dəl olur ki, biz elə bilər ki, biz hər şeyi bilirik. Amma hər dəl olur ki, elə bilmədiyimiz məqamlar olur ki, nəsə öyrənməyə ihtiyacımız olur. Bir məqamlara toxunaq, maraqlı məcudiləşir. Bax, bizim seriallarda mən deyək ki, demirəm, bəyənmirəm. Bəyənirəm, bəzi seriallar var ki, izləyək istəyirəm, amma arada bir neçəsə oxuyub baxıblar, mən də baxmışam, bax, belə. Bir şeyi kəşf edəm, kəşf edəmişəm, bir şey olsun, kəşf edəm, ki, Albert, aktyorlar eynidir. Serialda da həmin aktyordur, bu ki, serialda da aktyordur, eyni aktyordur. Hərdən qarışdırıram ki, bu orada da var, burada da var, eyni bir şey, obraz burada da yaradılar orada. Nə dərəcədə düzgün, bu aktyor azlığından irəli yoxsa, rejissor, istəyir ki, sırf elə bu aktyorlar olsun. Yox, bilirsiniz, yəqin ki, aktyor azlığından irəli gəlir, amma aktyor özü də düşünməlidir. Mən nəyə görə bəzi layihələrə imtina edirəm? Misal üçün,
de bir seri olacak. Hiç alsa bile bilmiyorum da. Bu eğli kanallarda paralel olarak görünmek, tamaşaçına benzetir. Bir seri yaptı da ardından cepti yani başta. Hem de dur geldi. Düzgün değil ama neyin yer ki bu yıl Azerbaycan aktörlere sahip azdı. Yaşlı aktörler yoktu ve rejissör de mecbur ki çekilsin. Buna alabı da aktörlerden hamısı dolanmalıdır. Maddi bakımdan iş çıkıyor, gelirler kameralarına alırlar, çekilirler. Hiç kim imtina edilmek istemiyor. Mesela topuna mevzu eğriliği, şakal seyahatı mevzu altında çok eğriliği olur. Her bir kanal, her bir kanalın öz seyahatı var. Biri el gülmeli, el encel çekirse, kamil çoşaklı. Başta o bir sistemi plank yolu çekir. Orada evlilen bir sehneciyiz. Müeyyen bir müddet geçireceğiz, o bu bir seyahatı tekrarlanır. Bize ümumiyetle Azerbaycan'da bu belede de her şey tabi olur. Deyimden tutulur. Yeni bir salvarla açılsa tam başlık yavaş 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 bu yani bizim o dahili kanımızda olan bir şey. Ve neyse bir derbe salıp bir derbin arkasına gitme. Ne bileyim ne çok seyirmiştir ama var onlar. Bizim bir vaktin resimlerde evlilikle bağlı bir ilişkiler idi. Bir evliliği bir kitapta. Yoksa da bazı kanalı olarak bir şey eğitimli bir kitapta. Evet. Çok tersi ki bugün Azerbaycan televizyonu aslında regional televizyon çok bir imtihan olmalı bakın. Meyşet verilişleri başlamak gibi. Yani bu da bir dertti. Kimisi evinde nasıl çekme, kimisi o demek ki o meyyen seviye ki var, onu getirip ya da aşağı seviyeye getiripler ki ne düzgün değiller. Diğer ülkelerde aslında həmin layihələr yaxşı alınır. Çünkü onlar ənənəsi, qaydı, yəni ki bunlar müxtəlifdir, bizdən fərqləndir. Amma bizdə bu alınmır deyil. Çox vaxtı görürsünüz ki, tutmur. Necə deyil, doğru dildə deyək ki, tutmur həmin verilişdən. Və bir də filmlərdə var, çox vaxtı tamaşaçılar onu daha çox daha yaxşı hiss edirlər ki, süni danışır aktyorlar, bəzilər əlbəttə ki. Yani sizin mesela sözlerin telaffuzunda nece yazılır, elə də oxuyurlar onu. Mesela senaryo baxılır, orada necə yazılır. Aha, istəyirəm. Yani ki, telaffuz bir ayrıdır, yazı tamam ayrıdır. Ama onlar telaffuzdaki kimi yox, yani necə düzgün telaffuz olmalıdır, elə yox. Yazıldığı kimi, yani senaryoda necə yazılıb sənin söz, elə də ifadə edir. Bu da istər-istəməz tamaşaçıda. Tamaşaçı elə bilir ki, süni danışır, yani alınmır həmin. Ümumiyyətlə, bu işlə məşğul olan var mı serialdakı sırf danışıqlar baxır? Mən də ümumi seriallardan danışırsınız da, Azərbaycanda çəkilən, bəli, siz dediyiniz faktlar var, sarsıqlar var. Siz dediyiniz faktlar doğrudan da var. Bəzi aktorlar çox təəssüf ki, senaryədə oxuyuğu cümlələri elə olduğu kimi də gətirirlər ekrana. Mən misal üçün şəxsin öz adımı deyə bilərəm ki, mən senaryəni oxuyuram. Oradakı cümlələri öz dilimə uyğun, misal üçün, senarist olur, yazır kitab dilimlə, deyək ki, öz danışıq cümlə formasına və yaxud da kitab danışıq cümlə formasına. Amma mən o fikri götürürəm, mən onu öz həyatda necə deyirəmsə, o cür deyirəm. Ona görə, misal, mənə çox vaxt deyirlər ki, sən biraz təbii danışıq. Ola bilsin, mən də hansı sözləri sədiq yadımdan çıxa bilər, deyə bilərəm kitab formasına. Amma əsasən, mən onu bilirəm ki, mən daxilində çalışıram maksimum, ona öz danışıq dilimlə edir. Yəni, çox mədəni görsənmək serialda bu lazımsız bir şeydir. Yəni kitab cümləsində danışdığınız alim kimi aparmaq, əlbəttə qeyri səmimi alır. Danışıq dilində, maksimum danışıq dilində nə lazımdır. Bizim seriallarda bununla məşğul olan, mən belə bir statika vəzifə rastlanmamışam açığı, imkan olanda rejissor özü deyə bilir ki, o sözü biraz çox kitab cümləsi görür. Bunu belə desən yaxşı və yaxud da senarist özü əgər iştirak edirsə, çox nadir hallarda ola bilir. Senarist özü deyə bilər ki, bu cümlədir, kimsə, amma konkret bir adam bu işlə məşğul olan yoxdur. O birinci sınıf, ikinci sınıf uşağı oxumağı, yazmağı, bizə əzərlər belə məqamlar olur, bu bizim əksər mahnılarımıza da var ki, ifaçılarımıza bu mahnıları ifa edəndə onlara diqqət etmirlər. Nə cür yazdımsa, belə kitabdan oxuduqları mahnı səsləndirirlər. Bu bir tərəfdir, bir aktor. Eyni zamanda bir tamaşaçı kimi. Bak bu çəkilən yeni filmlərimizdə, yeni siyahlarda nə qal edəmirsə, düzdür, yeni başlamışıq, bu başa düşür, amma nə qal edəmir, hələ ki, bu düzəlsə gələcək və daha yaxşı olur. Tamam, eləm yaşıqlar çoxdur. Gəlin belə başlayalım, özda hansını açsaq çoxdur, yəni kino, serialın müəyyən mərhələləri var. Hər şey isə başlayır, gəlir senaryo. Azərbaycanda güclü senaristlər yoxdur. Yoxdur.
Hansı ki, misal üçün, deyilir Türk seriallarının da məşhur olsun. Türk seriallarının bir seriyası bir bədii filmdir. Hansı ki, biz hələ ona nail ola bilmirik. Azərbaycan serialı da həmçinin, yəni bilirsiniz, bir ana xətt olmalıdır. Senarist bu hadisələri Türk seriallarında fikir verirsiniz də, hər həl öz qollar çıxır da tutar ki, qəhrəmanlarınız. Misal üçün, Laura deyir, şəxsə yadır. Onlar gəlib elə bir nöqtədə çarpazlaşdırmaq, uyğunlaşdırmaq, o keçikləri verilmək lazım. Bizdə çox təəssüf ki, bunu bacaran senarist yoxdur. Mənim senaristlər qınamı yeni başlayıblar təbii ki də. Bizim senarilər çox təəssüflər olsun ki, bugün hekayə janrında gedir. Yəni kitabda necə görürüksə, bu belə getdi, getdi, nəsə tapdı, yerdən onu götürdü, ora qoydu və s. və s. Axırda bunu yedi, insan alma tapmışdı, deyək ki, nəsə yəndi. Bu hekayə janrında, serialda bu yol verilməzdir. Yəni biz seriala baxanda artıq onun nəticəsini bilirik. Bu artıq tamaşa üçün maraqsızdır. Misal üçün, belə bir deyəkdə, indi bir şey fikirləşək, mənim fikrimi daha aydınlaşaq. Tutaq ki, bizim serialda evdə qızdır, misal üçün, ya oğlan evdə. Oğlan evdə kimdənsə cavab gözləyir, deyək ki, sevgilisindən. Zəng edir sevgilisindən, zəng edir çatmıyor. Zəng edir çatmıyor. Sevgilisi, uzaq gəlir, çatır nəsə. Gəlməlidir, qapın döyməlidir, pilləkandan çıxır və yaxud da bloka yaxınlaşır. Bizim serialda biz bunu görəcəyik növbəti qadır ki, evdə o gözləyən olan qapın açır və həmin sevgisi gəlir ki, ay canım gəldi, xoş gəlir. Türklərdə bu necə olacaq? Türklərdə bu belə olacaq. Göstərir ki, dəldi qız maşını saxladı, bloka yaxınlaşır, içərdən göstərir, qapı döyülür, həmin oğlan gedir qapın açıma, sevgisi gözləyir. Qapın açıb görür ki, köhnə sevgisidir qapıda. Bu artıq tamaşaçıda bu bir intriqa yaradır, başa düşürsünüzmü? Fərqlədən ibarətdir. Yəni bizim senarilər çox bəsit gedir. Yəni düzülür, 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 nə gözləyirsə tamaşaçı o da baş verir. Amma Türkiyədə olan senarist Allahdır tamaşaçısına. Bir tamaşaçı nəmiş o mənada Allahdırmaq lazım. Tamaşaçı bilməməli nə baş verir. Sən canlı şəkildə anlar. Belə məqamları diqqət etmişsə, təbii olar. Sözsüz, amma yenə deyirəm, tək senaristlərdən başlamayın, təzə başlayırsa o nə başlı mərhələ gəlir. O sonra aktor oyununda zəifliklər var, rejissor işlərində zəifliklər var. Bu vaxta kimi heç kim serial çəkməyib ki, rejissorlar da qınyası deyil. Aktorlar da qınyası deyil, həmşə teatr rejissorlar, o pafosla və s. indi gəlir, çəkilmələr seriallar. Mənim bir adaptasiya dövrüdür. Bu da keçib gedəcək hər şey qaydasından söz edir. Sizə də təşəkkürlər o professorundan çox qaydı. Mən, ümumiyyətlə bilirsiniz, mən həyatda qarşıma nə məqsəd qoyuramsa, gedirəm və çatırandı. Mənim sadəcə olaraq teatrda işləmək maraqlı heç vaxt olur. Mənə bu maraqlı gəlmir. Amma yəni mən istəsəm qarşıma məqsəd qoysa, mən eləyə bilərim, belə bir kimi. Belə, reklamlar var, sadə reklamları istəyirik. Nasılsınız? Bax, belə izlədiyik anonsları, maraqlı sözlərin anonsları verilmiş də davam etdiririk. Belə filmlərdən danışırıq. Biz bir neçə Azərbaycan filmindən söhbət çıxartdıq. Onlardan kadrlar sizə təqdim etdik, yadda qalan məqamları. Və bizim kinoşansımız da var, telefon bağlantısında o da fikirlərini bildirdi. Əvvəl çəkilən filmlərdə bəzi məqamlar var ki, tamaşaçılar onları bilmirlər. Və özünü təsdiq etsin, bu filmə baxanda əhvalımızı yüksəldi, bax, o fragmentləri təqdim etdik biz. Varmı indi elə bir çəkilən seriallardan mı deyilirləri? Hansı bir kəlmələr insanların yanında qalsın, əzmələ çevrilsin? Məsələn, filan kəs deymiş ki, nasıl tezdir hələ ki? Yox, hələ ki tezdir. Hələ ki tezdir. Hələ ki tezdir. Mən düşünmürəm ki, elə bir ifadələr var. Yanıma gəlmək lazım. Məsələn, çox istifadə etdiyim, varmı o Azərbaycan filmlərinin istifadə etdiyim? Yeri yəndə söz gəlmək istifadə etdiyim? Bilirsiniz, mənim xarakterim biraz fərqlidir. Mən elə şeylər istifadə edəmirəm. Məsəl üçün, lətifə danışa bilmirəm. Qulaq asaram, gülərəm, sonra yadımda qalıb danışa bilmirəm. Ona görə o kino olan ifadələr də mənim yadımda qalır. Eşidən də baxıram, gülürəm, çıxıb gedir. O maraqlıdır, amma lətifə danışmır. Məsəl üçün, mənə olub ki, ətrafımda olan lətifə danışırlar. Gülürəm, amma deyilər lətifə danışır utanır. Mən bir dəfə gündür evlər deyir lətifə. Mənə qəribə gəlir. Deyirsən, bu hal çox insanda var. Bir geri başlayalım. Bir geri başlayalım. Ve danışsam da o gülməli alınmaq nədir? Elə adam var ki, elə bir dəfə bəsit lətifə danışır ki, bir halı gülməli gəlir. Hər hansı belə keyif gətli bir lətifə danışsam, bir dəfə bir sıfat verən deyil. Hər hansı da özüm gülməli dəzəcə düşəcək. Hər hansı bacarısınız olur bizə güləcəklər. Sizə çəbir danışa bilmək. Sizə də belə bir halı. Amma məncə aktorlarda bu daha yaxşı alınır axı yəni. Bilirsiniz, hər şey xasiyyət tamasıdır. Tutaq ki, aktor olaraq açıq kamera qarşısında hərəkətlərə bilir deyə kimsə güldürə
bilebilirse Roma esnasında kim sağlanabilirse muhtemeldeki hayatta da yana olacak. Hiç hoş davranmıyorsa konuşma. Daha sonra bir de böyle bir fikir var aktörler hakkında. Aktörler hakkında böyle bir fikir var ki yani realde onlar çok ciddi belki çok ciddi insanlar var ki realde yani çok ciddiler ama sahnede çok gülürler. İnsanlar arasında daha çok gülüp danışırlar ve hatta bunun eksi. Doğrudur mu bu? Aktörler tutulan yerine danışanlara ama ben çekmişlerim nedir ki? Çekmiş arkası, görüşsüz denekli ağlamalı sahneler var orada. Dramatik, belə, nəfsi, etrafıza. Bunların hamısı arkasında gülüş, bolluca zarafatlar yanır. Mən sahnə arkasında zarafat eləməsəm deyə ala bilmərəm. O, çünki günün ki yorğunluğu var, səhər tezdən başlasan, akşama kimi çıxırsan, çıxırsan, bir kadr alınmayın yəni səbəblərdən, texnikə ya yaradıcı səbəbə görə. Bu ağlığın qarşısında mən ancaq zarafatla özəm varım, yəni qaldıra bilirəm və bütün çəkiliş olan o yoldaşlarım hamısı bilir ki, mən necə zarafatsız olurdum. Amma həyatda tam bunun əksidir. Yəni, mən o çəkiliş meydançasına girəndə zarafat edirəm, edirəm, sonra kamera qarşısında ciddi bir rol oynaya bilərim. Və həyatda da ciddiyəm, o qədər deyib ki, mən o qədər bir siyasi şey, belə bol danışan deyil. Burada çox danışmağa başlayın. Danışdırırsınız. Çok konak perverim böyle. Bunu ben neye göre söyledim? Lütfen Abdullah'ım. Yani o böyle çok deyip gülürdü. Çok zarif açıyor insan ama esas real hayatın ailesinde çok ciddi bir insanıydı. Çok vaxt öyle böyle söyledim. Bir de tamaşaçılar için ne maraqlıdı. Filmde veya da serialda hemen aktörün ağlamak sahnesi. Həqiqətən də aktyor özü ağlayır, yoxsa müəyyən vasitələrlə mi ağlayır, necə ağlayır aktyor? Bilirsiniz, müxtəlif üsullarla ağlayırlar. Hər aktyorda fərqlidir, yəqin. Aktyorda fərqlidir, amma bunu aktyora qüsur tutmaq da olmaz da. Çünki aktyor var ki, özü ağlayır, doğrudan o vəziyyətdən ala bilir. Aktyor var ki, gözlə damcılar var da, dökürsən soğan kimi qıcıqlandırır, yaş çıxartır. Elə anlar var, elə soğanın özünə istifadə edir. Sonuçta kızlardan en çok var. Elini koyarak gözünü ağlayacak sonra. Soğan diye bir soru. Var da metodlar var böyle içine. Ama en idealı aktörün özünün o vəziyyəti ilə bağlaması değil. Ama o daha təbii. Daha təbiidir. Ama aktör o vəziyyəti gəlmək üçün Hər aktör, el aktör var, kısa gəlib çata bilər o vəziyyətdə, eləsi var, uzun gəlib çata bilər də. Bunun üçün rejissor, o texniki qrup var, yaradıcı qrup, hansı şərait yaratmalıdır ki, aktör o vəziyyəti ala bilsin. Bizdə isə belə rejissorlar çox azdır. Hansı ki, aktörla real işləyə bilir və aktördan istədiyini ala bilir. Yəni o qədər, hətta sənin bunu bir dublyo alama, o qədər səs-küylü bir atmosferdə aktörün o vəziyyəti gəlib çıxmaq çox çətindir. Bilirlər ki, bu çəkilişlik onu verən deyilik sənin baş direkti sağlı. O daha... Ən yaxşı ağlama vasitəsi. O daha təbii ağlı. Bax, belə məqamlı seriallarda Muradına çatan güneş. Bu serial haqqında danışaq. Bu danışaq. Nə vaxt baş oldu, oynamsız bir günüz bilər orada. Orada Muradına çatan güneşi mən dəyərli dostum Asif Abramov çəkildi. Orada elə təklif aldım, o qabaq ki, həyat varsa mən qoymuşdur, mən dəvət edədilər, söhbət etmişdik falan. Orada Murad oğlu deməli, Günəş baş qəhrəman o qızın adı idi, Murad oğlanın adı, Muradına çatan Günəş adı da belə düzəlmişdi. Bu serial bəhs edirdi bir kənddən paytaxta gəlmiş bir qızın həyatından və Murad da orada polis kapitanı istəndiq idi. Sonra bir ortaq tanışlar nəticəsində qızla tanış olmaq və bir sevdi. Və sonda evlənəndir, yaxşı qədər. Bu qədər bəs edəyəm. O da tərəfət rafinizdə bu qədər neydi bir tərəfət? Hə, iki yaşlı olduğum Mehdi Ümbətova, dostum mənim. Ailəvi tanıyıram demək olar ki, bütün ailə üzvlərini halısından salam göndərim. Sizi salam olayıram. Xalq oğuzu yarışması yanaşmışdı, onunla olduq. Hələ sərək müqayibləriniz bir müqayib olub, bir model. Bəxtim çox gətirir bu sarıda. Həmişə yaraşıqlı gözəl xanımlarla çəkirlər. Ümumiyyətlə, hansısa bir filmdə eşitmişdim ki, bir filmdə bilirsiniz neyə görə gözəl xanımlar çəkirlər. Oğlan deyir, yox deyir, çünki orada baş qəhrəman oğlanın kişiliyini, belə güclülüyünü göstərmək üçün yaraşıq. Mənə də bəxtim gətirir ki, belə gözəl xanımlarla sürəbə oğlanın yanında belə yaxşı bir kisi obrazı kimi gözləyir. Necə surət pərəst insansız?
suretperest. Yani ona deyirler ki xeyir suretperest. Yani insanın xarici görünüşüne. Ha, o mənada suretperest. Ümumiyyətlə, bak belə deyinlərsin, mənim sual çox verilir. Mənim üçün xarici görkəm çox önəmlidir. Çox önəmlidir. Amma bu mənim üçün yeganə meyar deyil. Səs belə deyək də, əgər bunu kastik keçmə dilinləndirsə, birinci yerdə xarici görkəmdən. Adamın xarici görkəmi xoşuma gəlmirsə, onun daxili görkəmdən maraqlı deyil. Amma xarici görkəmi maraqlıdırsa, ondan sonra mən onun daxili görkəmdən maraqlanıram. Ondan sonra onun xasiyyətliyindən maraqlanıram. Yəni, bu etap-etap keçir. Yəni, o demək deyək ki, xarici görkəmi varsa, biz yox, bu adam çox yaxşı insandır. Mənim üçün vəzsanı qəbul edirəm, bu da belə deyil. Amma birinci yerdə xarici görkəmdən. Çünki çox vaxt işlədirlər ki, əsas daxili gözəllikdir, xarici gözəllikdir. Amma elə bu sözü işlədənlər çox vaxt elə xarici gözəlliyə daha çox önəm verirlər. Deyirsiniz necədir? Belə bir bunu tanınmış aparıcılardan biri də demişdi, vaxtı mənim yadımda qalmışdı. Mən görsün ki, təqdim etmək istəyirəm, xoşum gəlmədə bir şəkildə. Yəni, daxili gözəl olan adamın xarici də gözəl olmalı. Misal üçün, mən çox üzr istəyirəm tamaşaçılardan, hər hansı bir müəyyən qüsurlu, bir əqli cəhətli qüsurlu adam görəndə görürsünüz, xarici görkəndə necə hiss olmalı. Daxildəki bizim xasiyyətimiz, emosiyalarımız da bizi böyüdükcə o yüzümüzü, cildimizi tərbiyələşdirir və gətirir müəyyən bir formaya salır. Yəni, uşaq vaxtından başlayır, tutaq ki, qulaq böyür, burun böyür, alın ayrıca bu proporsiyaların böyür, gəlir müəyyən yaşda bir formaya oturur. Bu bizim hamısı daxili, bu mənim düşüncəmdir. Yəni, mən bu fikirlə razıyam ki, insan daxili gözəldirsə, çox əksər hallarda xarici görkəmdə gözəl olur. Yəni, sonradan bir əgər fiziki üsuru almayırsa da, yıxılıbsa, yanılıbsa, edibsa, olur. Getdik başqa verilmişəm. Çox uzaqlar. Filmlərdən danışırıq və mən istəyərdim ki, Əhməd hardadır? Hər birimizə çox maraqlı izlədiyini, bayaq görüntülərdə də biz gördüyü o barədə. İstədim elə həmin filmdən maraqlı məqamları nəzərinizə çatdırım. Demək, həmin film bayaq qeyd etdik ki, Adil İskəndərovun yəni rejissorluq edib və ilk kino rejissor işidir və İlxan Qasımov orada şofer Əhməd oynayır, Eldəniz Zeynalov, Novruz Axındov, Səyavuş Şəfiyev, Amalya Pənahovanın da kinoda ilk işləridir məhz Əhməd Hardadır filmi və burada mən bayaq qeyd elədim, ola bilər bizi bayaq izləməmişsiniz, Əhmədin, şofer Əhmədin Ceyrandan razılıq alma səhnəsi var orada, 3 metr hündürlükdən, yəni ki, aşağı tullanır və bu səhnə real olaraq çəkilib və aktyor özü ilə orada tullanıbdır həmin o 3 metrdən və daha sonra orada Ceyranı canlandıran Nona Paçaş filmdir, həyat yoldaşını, yəni onlar Bakıya gəlirlər film çəkilişi üçün və o həyat yoldaşını itirir burada və bu da əslində kinoda haradasa özünü bir uza verir, yəni haradasa onun mimikalarında göstərir özünü və hətta aktrisa özü filmə illərdir baxmayıbdır. Üstündən neçə illər keçdikdən sonra həmin filmi izləyib, bu da təbii ki, həyat yoldaşını itirdiyinə görə olubdur. Və bayaq elə Aydın Kazımov da bizə söylədi ki, mən sonda Əliağa Ağayevin, Əliağa Ağayevin kassa hissəsi, səhnəsi də elə dekor olmuş, yəni kassa deyilmiş, dekordan hazırlanıb və məhzorun saçını kəstirməyə tam keçər olmağı, papağı, bunu sırf özünün ideyası olubdur. Bax, belə. Və bir maraqlı məqam da odur ki, bu film əslində təsdiqlənməyibdir. Daha sonra digər ölkələrdən çoxlu təkliflər, yəni istəyirlər gəlib, həmin filmi göndərsinlər Türkmenistan, Özbekistan və o qədər maraqla qarşılanıb və bundan sonra daha da, belə deyək də, çox ekranlarda daha çox göstərilib bir film. Amma çıxanda çox təəssüf ki, yəni fikirləşmək ki, çox zəif bir kino işidir. Amma izləyicilərin marağı sayəsində hazırda biz bu filmi dəfələrlə izləmiş oluruq. Bax belə, çox sevilən bir film haqqında məlumatı təqdim olmuş sizə. Maraqlı da orada səhsə bir 3 metr planları olduğu bir məsələdə. Onun bax filmdə bəzi aktorlar var ki, o müəyyən yerlər kaskaz orada o yerlərini yetirirlər. Çox bir aktor var, Murat. O, bunun öhdəsində özü gələn həm aktor bir şey, həm də özü bu lazım olan məqamlarda bu kaskaz orada da yetir. Və sizin necə belə bir məqama ihtiyacı olur mu, yoxsa ki, özünüz bacarırsınız onu? Bilirsiniz, mən belə böyük bir kaskadyoluq tələb olmalıdır bir fon sənəcək. Amma həmişə arzusundayım və elə bir hal olacağı təqdirdə mən o imkanı heç bir kaskadyoluq verməyəcəm. Təqdir başlandı yerəm üçün rejissorlara. Mən hər şeyi özüm ifadə edəməsəm. Heç vaxt imkan verməmişəm ki, mənim rolumun üzərinə başqa aktorun səsi yazılsın. Oynamışamsa səs mənim olmalıdır. Bütün hərəkətlər mənim olmalıdır. Bu serialda misal üçün var idi bir yer. Sənə inanıram, serialda Həmid
atölyeden çıkıyoruz da atölye etrafında açmayacağım tanışırsa marafın katılır. Şu anda bunun maşın var. Bir taksi var. Onun için kaskadör çağırmak istediler. Düzdü o kadar büyük bir sahne değildi. Küçük bir sahne. Ben de ki lazım değil kaskadör. Ben özüm oynayacağım. Bir icazı vermedi. Ve o maşın vurma sahnesinde ben özüm oynayacağım. Özüm oynayacağım. Ben yeni şeylerden kaçmıyorum. Ne lazım olsa çünkü fiziki hazırlığı buna imkan verir. Hele ki o kadar göz olmamış. Evet, o benzer var, çekmeyi lazım değil. Çünkü production rejissör de bu riski göze alır aslında. Baş rolda olan hususun aktörü o cür Türklerde çekmeyle risk alır. Olabilir ayağı bulsunlar, ayağı sınar, kolu sınar. Bu adım etki çekmişler en azı bir ay dayanacak. Çekmesi olmayacak. Ama emin olandan sonra ki aktörün fiziki hazırlığı var, idmanla meşgul olur. Yani ezerler yerinde de sümüğü belki de sevmeyen şeyler var da. Bu zaman mümkündür tabii ki. Niye de özü çekilmez? Ne oldu? Böyle şeyler, koca gelme sadece özleşmişsin. Çekmiş vakti. Senin olarak kıymet. Tıklardan gelirse ben de ümumiyetle. Bak hele bu... Mesela çok akıllı olsun, aktörü veya da... Rüya olsun bunlar. Olup böyle bir şey. Rüya bir şey. Rüya yaşansın. Yani biraz filmde yaz, biraz filmde hafta abi sana bunu verir. Ama o çekmiş. Rüya hayatta. Yok, rüya hayatta. Maşallah. Ne o çekmiş vakti olur ki insan bu hasaret alır. Zede alır böyle, zede alır. Yok, zede de almasın. Mesela son çekmişi eledik, biz neçə duble çektiyoruz da, kâh maşın tez diye alır. Kâh nasıl böyle bir şey olardı. 10-15 tabi yıkılıp durmuşam, tezden bize böyle fırlama fırlama yıkılırdım bir şey. Özüm de lezzet ediyor. Tabii, biz de çok olurdu tabii ki. Böyle bizim burada emektaşlarımız da öz aktörlük maharetlerini gösterirler. Hele verilişi başlayanda böyle başlamıştı. Aktörler demişken, yani bizim evvelki filmlerimizde ecnebi aktörler çok çekilip, ben bayağı adını çektim. Mesela indi var mı ecnebi aktörlere müracaat? Seriallarda? Evet, seriallarda. Bilirsiniz, yeni dönemde serial bir kino biznesi. Hamı istiyor ki onun çektiği serial efirde yaxşı reyting olsun. Çox təəssüf ki, reytingi rejissor öz üzərində işləməklə təhsil almaqla yox, aktör qrupasının üzərində işləyib onu inkişaf elətdirməklə yox, rahat bir yolla qanalar verib, xaricdə bir aktör gətirib, o aktora görə baxsınlar seriallar. Belə bir tendensiya var, gətirirlər, çəkirlər. Bu, sözsüz ki, büdcədən də çox pul yeyir, çox pul aparır, çünki xaricdə iki aktorla bizim aktör qanalar eyni deyirlər. Baha gəlir, onun gəlməyi, transferi, aeroportda otelde kalmalı vesaire. Aeroportta kalmaz diyeceğim. Ama indi aeroportta da otel var kalmalı. Çok daha başa gelmiş. Ama müracaat ediyorlar böyle. Ama istedik ki kimse getirsin. Kimisinin imkanı çatır getirtirmeye. Kimisinin imkanı çatır getirtirmeye. Böyle kalmalı. Veya da istiyorlar gidip haricinde nasıl çeksinler. Oradan kadrolar görmüşsün ki. Tam sosyal marafı bir yerde. Abi sosyal yalda İstanbul'u gösterdiler. Veya da nereye Moskva'nı veya da London'u gösterdiler. Sağ olsun. Bu daha öyle yani yok ama ben qeyd edeyim ki, mən bir serialda buna fikir vermişdim. Yəni, anonsları gedirdi serialın və adını çəkməyəcəm. Nə serialın, nə həmin türk aktrisasını gətirmişdilər. Yəqin ki, mən danışdıqca başa düşəcəksiniz. Türk aktrisasını gətirmişdilər və illərin aktrisasıdır və çox öz sözünü demiş bir aktrisadır. Amma həmin filmdə o alınmadı. Yəni, obraz kimi alınmadı, yaxşı alınmadı. Son vaxtda da Türkiyədə çəkməyəcəm. Olabilir. Tanıyorum. O bizim serialın senaristi. Ben Rafiqan dostum. Yazıp buradan da salamlayıram ona. Da siz alt çekmişsiniz diye ben de senaristini almışım. Olabilir. Özü tanıdık eğer kim insanı göre istemiyorum ama çekim. Beni getirdiler. Özde reklam çekmişti için gelmişti o aktrisa. Ama Rus demişken Zalmo ilgi seriala da salgıda çektiler. Reklamın bütçesine. Bilmiyorum ne derecede alınmıştı. Çünkü ben basmadım onlara. Ama bilirsiniz artık onun yaygın oyununa fikir veren olmakta. Ama onun həsrətindeyim ki, abi bizim ufaklık vaxtı, baktığımız aktörümüzü göre indi. Ama sözde yaxşı da kalıp, maşallah bu gözlerimizin. Ama onun həvəsində baktı, yaygın ki, reytingde. Aktör sıra zəmin aktörü de təbir aldı ki. Sonra ise geleceği beni tanıştık size. Kulakları kızar beni. Ona göre de bak, olur bəzlər fikirir sorun ve de o çekişerek o hesabı ki, istir namine getirdi. Bak böyle bunları reyze diye reyze. Teşekkürümüzü bildirdik kendi yani. Çok meraklı bir sen. Sen gelirler. Teşekkür ederim. Niye bile telaşırsınız? Bunlara çok sağ olun. Sağ olun ki böyle
istirdə avrandır bizimlə söhbət elədik. Düzdür, nə indi sən hamısını paylaşa bilmədik. Gələndə də gələcək. Facebookda paylaşdıq. Çox şad oldum. Bundan sonra beni bir verilişə də girməliyəm. Görəyim, orada necə olacaq? Sualləmiz qarşıq. Sizə uğurlar. Doğrudan çox maraqla aparsınız. Mən də düzdür, regional zirədə apartım olmuşdum. İki dəfə ikimiz verilişində əvvəzlə sevinçli verilişində sizdən iki dəfə demişim. Çox xoş oldu. Çox şad oldum. Çanışlıqda sizə uğurlar. Çox sağ olun. Sizə də və qarşılıqlı olur həmin münasibətiniz.